Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə istər yatırım edərək, istərsə yatırımsız bir şəkildə pul qazanıb ödəmə alacağıq. Ödənişin gəldiyində video sonunda sizlərə göstərəcəm. Saytın link şərhlər bölməsində olacaq, oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Madencilik havuzu bölməsinin üzərinə klikləyirsiniz və burada gördüyünüz kimi bizlərə gündəlik 1.6 dollarlıq ödəniş edilir. Buradan bu bölmənin üzərinə klikləyərək, yəni birinci xananın üzərinə klikləyərək yatırım proyekti edə bilərsiniz, yəni yatırım edə bilərsiniz. Mən yatırım etmişəm dostlar, minimal şəkildə gördüyünüz kimi 10 dollarlıq bir yatırım etmişəm. Bunu aşağı bölmədən də görürsünüz 16%lik bir qazanc əldə edirəm. Yəni 1.6 dollar və gündəlik qazancım da mənim 1.6 dollardır. Bu bölmənin üzərinə aşağı bölmədən gəlsə görürük ki, bizim balansımızda 10 dollar var. Yəni bu da yatırım bölməsindədir. Zaten buradan özünüz də gəlib təməl cüzdan bölməsinin üzərinə klikləyərək də belə desək seçim edib yatırım edə bilərsiniz. Dediyim kimi bunların hər birini özünüz də ətraflı bir şəkildə bu bölmədən də zaten soruşub öyrənə bilərsiniz. Telegram üzərindən birbaşa olaraq əlaqə saxlaya bilərsiniz. Uygulama bölməsi üzərinə klikləyərək saytın proqramını yükləyə bilərsiniz və proqramdan daha rahat istifadə edə bilərsiniz. Giriş bölməsinin üzərinə klikləyərək belə desək gündəlik girişi alırıq 0.02 dollar. Aşağı bölmədə ümumi çıxarışları, ümumi istifadəçi sayını görmüş olursunuz. Aşağı bölmədə canlı birjanı görürük. Bu mining bir saytdır, yəni mining saytı. Aşağı bölmədə də Binance, Tron, Dogecoin və digər birjalar kimi belə desək, birjaların sponsorluqlarını da görmüş oluruq dostlar. Çıxarış etmək istəyən dostlarımız geri çəkilmə bölməsinin üzərinə klikləyib BEP20 adres üzərindən çıxarış edə bilərlər. 24 saat sonra mənim balansıma 1.6 dollar ödəniş gələcək. Hal-hazırda gördüyünüz kimi mining gedir. Toplanacaq bölməsi aşağı bölməyə gələcək. Yəni ümumi mənim qazancım aşağı bölmədə olacaq. Yatırım etmək istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə yenidən şarj et bölməsinin üzərinə klikləməyiniz kifayət edir dostlar. BEP20 adresini seçib yatırım edə bilərsiniz. Yəni proyekt bu şəkildədir. Kanalımıza abunə olub video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.